Onu da heç bizdən gizlətmişdi. Biz sonra dostları vasitəsilə öyrəndik bunu ki, ona bağlı olan evi şəhid ailəsinə bu aprel döyüşlərindən sonra dövlətin ona verdiyi evi şəhid ailəsinə bağışlamışdı. Sonra dostları vasitəsilə öyrəndik onu. Anam soruşdu ondan bir dəfə evə gələndə ki, "Bəs belə bir şey eləmisən? Bəs sən özün evin yoxdur, kirayədə qalırsan?" dedi. "Mən yaşayıram, mənim övladlarıma baxıram, amma o şəhid olmuş uşaqları açıqda qalmasın, onların atası yox." kiraya vermesinler dedi. Yani böyle bir büyük yüreğin sahibiydi.